Özünü yandıran Qarabağ qazisi Zaur Həsənovun ölümü ilə bağlı bir qrup gənc 29 dekabrda aksiya keçirəcək. Bu barədə aksiyanın təşkilatçılarından biri Orxan Eyyubzadə məlumat verib. Belə deyək də, vətəndaş olaraq, sadəcə vətəndaş mövqeyini. İnşallah şüarları hal-hazırda biz koordinat edirik, hansı şüarlar olacaq. Şüarlar hazır olan kimi biz evimizdə yerləşdirəcək. Tələblərimiz qazilərə, şəhidlərə, şəhid ailələrinə, qazilərə diqqətin ayrılması, hakimiyyət tərəfindən onların nəzarətə götürülməsi, əmək haqlarının və yaxud sosial, belə deyə də, sosial fondlarının daha da yaxşılaşdırılması tələbinə çıxış edəcək və Zaur bəyin ölümünə görə də günahkarların cəzalandırılması təbii ki, üçün olacaq. Qeyd edək ki, Facebookda aksiya ilə bağlı Hamı Meydana adı ilə dəvətlər göndərilir. Mitingin Fəvvarələr Meydanında sabah saat 16:00-da keçirilməsi planlaşdırılır.